Ermənistan silahlı qüvvələrinin bölmələri cəbhənin müxtəlif istiqamətlərində iri çaplı pilomyotlardan da istifadə etməklə sutka ərzində atəşkəs rejimini 22 dəfə pozublar. Müdafiə Nazirliyindən verilən məlumata görə, Ermənistan Respublikası Krasnoyarsk rayonu ərazisindəki atsız yüksəkliklərdə yerləşən mövqələrdən Gedəbəy rayonunun Göyəli kəndində və atsız yüksəkliklərdə yerləşən mövqələrimiz atəşə tutulub. Tərtər rayonunun işğal altında olan Göyər, Füzuli rayonunun Kürtlər kəndləri yaxınlığında, həmçinin Görənboy, Tərtər və Ağdam rayonları ərazisindəki açıq yüksəkliklərdə yerləşən mövqələrdən də ordumuzun mövqələri atəşə tutulub. Ramin Məmmədov, Dedektiv TV.